Novavax elan edib ki, COVID-19'un ilk variantının səbəb olduğu yüngül, orta və ağır xəstəliklərə qarşı şirkətin vaksininin yekun təsirliliyi Böyük Britaniyada keçirilən sınaqların 3-cü fazasında %96,4 təşkil edib. Qeyd edilir ki, sınaqlarda 18-84 yaş arası 15 mindən artıq insan iştirak edib. Onlardan %27-sinin yaşı 65-dən yuxarı olub. Vaksinin koronavirusun Böyük Britaniyada aşkarlanan növünə qarşı təsirliliyi %86,3 təşkil edib. Sınaqların aralıq mərhələsi Cənubi Afrika Cumhuriyyətində keçirilib. Bu sınaqlarda təxminən 3000 nəfər iştirak edib. Vaksinin Cənubi Afrika Cumhuriyyəti növünə qarşı təsirliliyi %55,4 olub. Vurğulanıb ki, hər iki ölkədə vaksin %100 təsirliliklə xəstəliyin ağır forması və ölüm hallarının qarşısını alıb. Bu arada dünyada 119.113.952 nəfərdə koronavirus aşkarlanıb. Virustan 2.641.762 xəstə ölüb, 94.724.892 nəfər sağalıb. Avropada 35.749.011, Şimali Amerikada 34.381.162, Asiyada 25.894.730, Cənubi Amerikada 18.998.544, Afrikada isə 4.037.626 nəfərdə koronavirus aşkarlanıb. Virusa yoluxma sayına görə ilk beşlikdə olan dövlətlər Amerika, Hindistan, Braziliya, Rusiya və Böyük Britaniyadır. Türkiyədə isə indiyədək sağalanların sayı 2.659.093 nəfərə çatıb. Hazırda Türkiyə xəstəxanalarında müalicə alan COVID-19 xəstələrinin 1310-un vəziyyəti ağırdır.